Salam, hər vaxtınız xeyir olsun. 27 sentyabr, kimin üçünsə bu təqvimdə adi bir gün, kimin üçünsə doğum günüdür. 27 sentyabr 2020-ci il isə Azərbaycanda qələbə günü kimi yadda qaldı. Səhər saatlarından başlayaraq Ermənistan Silahlı Qüvvələrinin hərbi təxribatını Azərbaycan dərhal əks hücumla qarşıladı. Vətən uğrunda gedən döyüşlərdə öz canlarını təhlükəyə ataraq, düşmanın hər bir adımını bütün dünyaya an-ban çatdıran müxbirləri Embalayev Media Group bir araya topladı. Xəttin o başında Azərbaycan var. Biz dünyanın dört bir bucağını səpələnmiş Azərbaycan jurnalistləri hər gün yeni xəbərlərlə qarşınızdayıq. Kremlin rəsmi görüşlərində, Xarici İşlər Nazirliyində, Dövlət Dumasında Azərbaycanla bağlı münasibətləri və müzakirələri araşdırıb sizlərə çatdırırıq. Verdiyimiz xəbərlərin prioriteti işğal altında olan torpaqlarımız oldu. Qarabağ və onun ətrafında olan rayonlar. Briefinglərdə, debatlarda, Qarabağ münaqişəsində Azərbaycanın yanında olanlarla anlaşdıq. Qarşısında duranlarla isə bəzən savaşmaq məcburiyyətində qaldıq. Xocalı Ədalət Kampaniyası çərçivəsində faciənin şahidlərini tapıb görüşdük. Şahidlərin dili ilə haqq səsimizi dünyaya çatdırmaqdan usanmadıq. Erməni lobbisinin güclü olduğu ölkələrdə Azərbaycan həqiqətlərinə inanan yerli ekspertlərin gözü və dili olduq. İkili standartlardan məyus olub, Qarabağ məsələsində bir mənalı şəkildə yanımızda olmalı ikən bizi ötüşdürənlərin laqeydliklərini də gözdən qaçırmamışıq. Bir o qədər erməni həyatsızlığını, bizə qarşı dövlətlərin anti-Azərbaycan siyasətini təəssüf və qəzəblə pislədik. Dünyanın harasında olmasından asılı olmayaraq, qəlbimiz Azərbaycanla Qarabağın azadlığı arzusu ilə döyündü. Qarabağ münaqişəsinin sülh yolu ilə həlli xəttini tutan dövlətimizin hər zaman yanında olduq. Dünyanın ən böyük siyasi tribunalarında Azərbaycanı öz ölkəsi kimi müdafiə edən qardaş Türkiyənin mövqeyindən söhbət açdıq. Dost və qardaş Azərbaycanın hər daim Türkiyə yanında. Bunu hər zaman hiss etdirən bir Türkiyə var. Qarabağ bizimdir. Qarabağ Azərbaycan. Qarabağ Azərbaycan. Qarabağ Azərbaycan. Qarabağ Azərbaycan. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Damarında türk qanı axan, dünyanın istənilən nöqtəsində yaşayan, tək sözdə deyil, qəlbinin dərinliyində belə ən böyük arzusu Azərbaycan bütöv oldu xəbərini ilk çatdırmaq istəyən bütün media ordusu sözün əsl mənasında ayaq üstə bu anı gözləyir.